Elektron siqaretlər bahalaşır. Aksis dərəcəsi alışdırılmadan nəfəsə çəkilmək üçün nəzərdə tutulmuş, tərkibində tütün və ya bərpa edilmiş tütün olan məhsulların minədədi 14 manatdan 16 manata qaldırılıb. Bu, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 19 yanvar tarixli 20 nömrəli qərarı ilə təsdiq edilmiş, Azərbaycan Respublikasının ərazisinə gətirilən aksizli malların aksiz dərəcələrində edilən dəyişiklikdə əksini tapıb. Aksiz dərəcəsi bir dəfəli istifadə olunan elektron siqaret, qəlyan və onların əvəzediciləri bir ədədi üçün 25 qəpikdən 2 manata qaldırılıb. Qeyd edək ki, bu qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minəcək.